Milli komedi. İzlədik. Biz də sizin kimi, düzdür, mən deyənmərəm de, musiqimiz hara gedir, musiqiçi də deyiləm. Amma ümumiləşmiş bir şey, yəni aparıcının sözü çox hoşuma gəldi. Musiqimiz hara gedir, sözümsün, o şey biliyor. O ev, yolda zadda biri o şey, qardaş, sən bilməsən musiqimiz hara gedir. Orada hədə, yəni... Buradan sağa, oradan sola bir dəmişə şey var, hə? O, tam dəqiq bilmədik. Bilmir ki, hara gedir, hə? Bilsəydik, onsuz da bu səhnəciyi niyə eləyirdik ki? Amma aparıcı yaxşı dedik ki, musiqimiz hələ ki yaşayır. O ev sənəsiniz onu, elə bil, can verirmiş kimi. Mən deməzdim amma, yəni hər anın bir fikri var. Can vermir. Amma can qoyanlar var. Can qoyanlar var, bəli, bəli. Bir də ən çox küsənlər... bəstəkarlardır. Yəni peşəkar bəstəkarlar. Elə bir küskünlük var. Çəkiliblər kənara və loru dinləndə deyəcəm o yeməyənin malını yeyirlər. Meydan boş qalanda hər kəs notu öz başına qoymaq olmaz da. Bəli, 7 notdan sən istifadə eləməyəndən sonra o 7 not tam özün tərəfindən yeyilməyəndən sonra hə onu oradan buradan gəlib 2 not üstündə yeyişmək gedəcək hə, yəni trend şəkildə. Kabinetlərdə, restoranlarda zadda. O da görür reaksiya yoxdur, trenddədir, baxış var. Yiyəcək də o musiqi. Amma buradan peşəkar bəstəkarlara deyirik ki, akademik bəstəkarlara kənarda durmayın, bəstəliyin də. Biz sizdən xahiş eləyirik bunu, zarafat eləmirik, xahiş eləyin. Xahiş eləyirik, həqiqətən çox istəyirik. Bəstəliyin də, bəstəliyin, dəstəliyin, qoyun qırağa, oxuyan oxuyacaq da onu sizlə. Bəli, bəli, oxuyan oxuyacaq. Küsmək olmaz, küsmək olmaz. Əksər problemlər kimi ki, o qədər də böyük bir problem deyil, onu efirə çıxardırlar ki, çıx efirdən danışaq, qoy tamaşaçı qulaq asın, mən adam tapmadım danışmağa. Qısacası... O milyonlar dedikləri şeyə. Bəli, bəli, bəli. Həm də elə bilirlər ki, həqiqətən milyonlar... Kim hansı efirə çıxır deyir ki, bizə bu dəqiqə milyonlar. Milyonlara səslənirəm buradan. Qısaca, gəl içini aç, milli... Komedidə. Milli komedi. Milli komedi. Vaxtınız xeyir, əziz dəyərli və çox hörmətli tamaşaçılar. Qızıldan qiymətli vaxtınızı bizə ayırdığınız üçün sizə ayrıca dərin təşəkkürlərimizi bildiririk. Bugün bir ailədə nələrin yaşandığına, nələrin baş verdiyinə siz özünüz, öz gözlərinizlə şahid olacaqsınız. Hə, gör sən məni kimin qapısına elçi göndərdin? Mən elçini göndərdim, elçin gəldi dedi ki, evdə yoxdurlar. Sən bir dayı kimi məndən soruşdun ki, elçini hara göndərmək lazımdır? Ha, sən belə böyümsən, ha? Bə, böyüməmişəmsə, hara elçi göndərirdin? Elçini hara göndərirdin? Səsimi qaldırmayayım əm üstümə! Bir dəqiqə, İldırım müəllim, xayiş eləyirəm. Lap əvvəldən, lap başdan izah eləyə bilərsiniz sizin ailəvizdə nə baş verib? Mən lap əvvəldən demişəm ki, o adam, o qız bizim evə gəlin ola bilməz. Demişəm, deməmişəm mən. Ola bilməz, mümkün deyil. Bu, içki alüdətçisidir. Alkaş, içir gəlir, bu da yazıq gündə döyül, söyül, söyül. Kör, gör. Bu nə şiddətdir, bacaqlı. Bu nə aqressiyadır, bacaqlı. Sən yeməni quruzut eləyirsən, ey dayı? Quruzut eləyirsən. Elədi. Nə elədi, qardaş? Yo. Bir dəqiqə. Xayiş eləyirəm, bir-birimizə hörmətlə yanaşaq. Xayiş eləyirəm sizdən. Buyurun. Xanım. Mən elə belə oğul deyiləm, məni bütün Moskva tanıyır, qardaş. Polka İldırım, İldırımın polkası. Moskvada, Novqodda, məndən o əna yol kasatan yoxdur. Yolka, polka İldırım, ged aeroportda düş, xanım, soruş, Rusdan soruş. Qıdı polka İldırımı, yolka İldırımı. Yolka polka İldırımı, votama, tolka İldırım. Amma mən o polkada qazandığım pulları özümə xəştəmədim ki. Və buna xəştədim, bunun bahisinə xəştədim, bunu öz başıma xəştədim. Əlimdən gələni də elədim gəlməyəni də. Nə dayılıq eləmsən, ey mənə? Ha? Sağ ol. Olub. Sağ ol. Elədi. Sağ olun, qardaş. Yaddılar. Bir dəqiqə. Mən belə başa düşdüm ki, bu qardaş tamam başqa bir xanımla ailə həyatı qurub və öz həyatını yaşayır. Siz isə başqa bir yerə elçi göndərmişsiniz, düzdür İldırım müəllim? Mən məclis olub, oturmuşam. Görmüşam, qonşu otaqdan yaxşı oğlanların səsi gəlir. Baxmışam ki, 20 dənə yaxşı oğlan oturub evçi. Neyləmişəm? Onlara heç özümü göstərməmişəm. Onların 1000 manat bizim pulla, 1500 manat şotunu vermişəm. Mən həmən İldırım alıram. İndi bu o deməkdir ki, sən məndən soruşmamış kiməsə elçi göndərəsən. Bu o deməkdir, dayı.
Bu o deməkdir, nə deməkdir? Bu da bu o deməkdir. Hansı bu, bu? O bayaq dediyin o deməkdir. Bayaq dediyin nə deməkdir? O bayaq dediyin o deməkdir, dayı. Ay, o nə deməkdir, bu nə deməkdir, bu nə deməkdir? O bayaq dediyini deyirəm, o demək oldu, indi o dayı. Ha, bayaq dediyim nə deməkdir? Xanım, vay, mən tam ciddiyəm. Mən nikan alacam. Yox, ay, sən arıba saxlayansan, ha. Ay, kanı dalmışdın da, bu yetimi dalmışdın da. Döyül, döyül, söyül, söyül, maskanı aldım sen, kapkaradır. Mən de aldım. Ama mən ne aldım? Mən, getdim dağı kimiş, mənim borcum da öyle oldu. Getdim sənin məhkəmədən boşanma şahadətnaməmi aldım, əsəbəmdən atmışam qalıb barda çoxda. Kim xayiş eləmişdi dayı? Onu səninlə kim xayiş eləmişdi? Mən məhkəmənin qərarından sonra bir də o evi ayaq basmadım. Bastım dayı. Yok, basma, basma. Bastım qardaş. Düzdür, düzdür, basmadım. Ondan sonra mən vəkillə danışdım. Vəkil mənə dedi ki, göz aydınlığı verir, dedi boşanmısan, dedim çox şükür dedim. Çox şükür dedim. Ondan sonra müştülük istədi məndən, istədi dayı. Elma gəldi. Mən bir də əlavə vəkilə 500 manat verəsi oldum. Verəsi oldum dayı. Oldu, oldu, oldu. Verəsi oldu. O momentdə mənim dayım neynəsə yaşdı. Yaxşı, hər şeydə açıb evdə danışmaq olmaz. Ondan sonra sən neynədin dayı? Yaxşı, neynədin? Deyim indi neynədin? Yaxşı. Deyim, hamısın, sən neynədin? Ayaş, körəlmə, bu da mən də... Sən haradasa getdin, 1500 manatı şot verdin, dayı. Şot verdin sən. Ha, boşandın əlinə nə keçdi? Nə qazandın? Hı? İndi gəl, sakit danışın. Mən həmişə demişəm, xanım, ailə ikinci maşındır. Maşını gərək ustasına göstərəsən. İşığı yandı bara. Ləngitmək olmaz. Yağın işığı yandısa, ustada olmalıdır. Ustada nə deyir, başı çıxan usta. Şüpü sirkələdi, qaldırdı. Baxdı, yağ dəyişməlidir. Dəyişdin. Başı çıxmayan usta nə edir? Eyni hərəkətdir. Şüpü bastı, qaldırdı. Sözümü nəyə gətirirəm? Sözümü ona gətirirəm ki, mənim sözümün canı var. Hər nəsildə bir axsaqqal olmalıdır, onun sözü keçməlidir. Mənim bu nəsildə sözüm keçsəydi, qardaş. Mən efirə çıxıb özümü biabr eləyirdim. Düz deyirə, qardaş. Yox, yox, İldırım müəllim. Yox, yox, yox. Xayiş edirəm, xayiş edirəm, belə deməyin, xayiş edirəm. Necə deyim, xanım, deyim, mən elə deyim. İldırım əlim, başqa cür deyin, amma belə deməyin. Başqa cür nətər deyim, xanım. İldırım əlim, başqa cür deyin, amma belə deməyin. Səsi qaldırmaq da, hə, sözdən işləmək burada mən. Dayı, mən də bir şey deyim, da. Bir şey deyim, mən. Hə, yaxşı deyim. Bir şey deyim, da. Gözünü suyla qıtma. Xanım, gecən dəfə bütün tayfama, nəslimə dedim ki, gəlsinlər İnstagrama. Dedim, gəlin İnstagrama, gəldilər canlıya. O, gəldi canlıya. Gəlmədilər dayı. Hə, mən qoşulanmadım, başqa yerdəydim mən. Wi-Fi yox idi orada. Gəldilər canlıya. Dedim, yığışın. Sözümü deyəcəm dedim. Dedim, deyəcəm. Like eləyən eləsin. Komentin yazsın, komentin yazsın. Dedim, dayı. Dedim, dedim. Dedim, komentin yazsın, komentin yazsın. Dedim, dayı. Bu oldu da pandemiyanın şey gedən, xod gedən vaxtları idi. Xod gedirdi pandemiya! Bəs, bəs, sakit aç da sən, ayıb beyfim dayı. Bekarçılıqda öldü dayı. Bəs, bəs. Dayı, bekarçılıq idi. Çox bəs, çox. Hamı yığışdı bekarçılıqdan ora. Bekarçılıqdan yığışdı. Aləm dəydi bir-birlə. Aa. Elədir, elədir. Ailəni qorumaq lazımdır. Ailə müqəddəsdir. Elədir, elədir. Düzdür, düzdür. Allahsız yerdə otur, böyüksüz yerdə oturma. Dama-dama göl olar. Ay, eşyə minmək bir ayım. Düşmək ki. Eşyə min ata çatınca. Götür, deyişirəyim ənləni. Ay, saxla zamanı, gələr zamanı. Bugünün işini sabaha qoyma. Hələ sən də təndirə düşür. Görədik. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Nika xanım artıq studiyamızdadır. Nika xanım artıq studiyamızdadır. O da gəlsin, öz içini bizə açsın, dərdini bizə danışsın. Bacarsaq bu ailəni barışdıraq, əziz tamaşaçılar. Arsız, nə üzrə gəldin sən bura? Sənin bu zirzibirlərini yığışdıraməmişəm elə mən. Sən çağırmışsan bunu. Əvvəlcə ekran başından bütün bizi izləyən tamaşaçıların... Mən danışa bilməyəcəm. İnanınca ona gəlmişəm. Gəl, gəl əzizim, gəl əyləş. Mən şey bilməyəcəm. Artist! Artistsən sən! Sənin
Valideynlerin de artisti. Onun atası anası bir rol oynuyor. Akırıncı pulunu verersen, akırıncı seans kimi oturup bakarsan. O kadar inandırıcı oynayırlar. Şeytan yığını. İldırım elim, xayiş edirəm sizden. Sakit olun biraz. Ne de dayı? Sen kadınsan, güclü olmalısın. Sen özün öz ayaqların üzərində dayanmağı bacarmalısın, Nika. Mən yenə deyirəm. Yadınızda saxlayın, bütün nesil eşitsin. Bizi bütün milyonlar eşitsin. Bundan, bu gəlindən bizim ocağa gəlin olmaz. Bizim ocaq belə şey görmüyüb. Gedin yazın, internette yazın İldırımovlar nesli. Görün belə bir şey var bizdə. Bu ocaqdan şübhələnirəm. Bu ocaq yanmayacaq. Tüstüləyəcək bu ocaq. Pis tüstüləyəcək. Onsuz da tüstümüz az deyil. Bu gilsə bizim nəslə göz gözü görməyəcək. Ay, mən dərdimi kimə deyim, ay qardaşım, bu nədir? Nə ocaq qalamsa, niyə burada dayı? Ha? Bu nəyin çərşənbəsidir səndə? İstəmirəm də, istəmirəm də. İstəmədiyim qızı mən zorla aldıramazsan. Aldıramazsan. Ay, alışarsan da, kim anasının qarnında ailə qurur ki, elə elədir? Elədir, elədir. Ay, atı atın yanına bağlayan da, həm rəng olmasa da, həm xasiyyət olur da. Sonraki peşmançılıq da fayda vermir də. Fayda vermir sonraki peşmançılıq. Arxadan atılan daşda topuğa dəyir də, mənə dəymir ki. Sənin kimi daim olmağındansa, qafəsdə bir ayım olardı. Qafəsdə bir ayım olardı. Sağ ol. Çox sağ ol. Mən boyda ildırımı apardı, saldı darcıq bir qəfə... Darcıqdaq. O necə gedir o? Darcıqdaq. Darcıqdaq deyil, darcıqdaq gedir. Mən boyda dayını apardı, darcıqdaq bir qəfəsə saldı. Əbni, materin olmaq lazımdır, əmə sən dayınam, ə sənin şəhadətnaman hələ də məndə deyil. Hə, mən... Xanım, məldis olub rumqanı götürmüşəm, qaldırmışam, sözümü demişəm, görmüşəm qulaqsan yoxdur. Bax, qulaqsan yoxdur, amma sözümü boş yerə xərcləməmişəm, gözləmişəm, rumqanı qoymuşam yerə. Ki, hamı sözün qutarsın, hamının diqqəti məndə olanda qaldırıb sözümü demişəm. İldırım əlim, zəhmət olmasa rumkanı vurun, verilişimizə davam eləyək. Olmadı ki. İçmirəm. Heç içmirəm, sən də öləm. Məsəl üçün deyirəm, mən sözümü başqa yerə gətirirəm. Ailə paltarıya maşın kimi bir şeydir. Heç təsəvvürüzə gətirirsiniz onu. Ailə. Bax, girdi paltarıya maşın içinə. Diqqətli olun, e? Gənc ailələr, diqqətli olun. Girdin ora, bir dənə knopkası var o paltarıyanın. Ömürlük. Bastın. Başladı. Başladı fırlanmağa. Hele bakma bana. Başladı fırlanmağa. Getdi. 9 aydan sonra bir uşaq. Sonra kısmet olsa 2 uşaq. Söz, söhbət, qayğılar hamısı fırlanır, fırlanır. Qohum fırlanır, əqraba fırlanır. Dövran fırlanır. Hayda. Dayı, hayda. Sən özünsün fırlan. İmkan vermən də özümsün fırlanım da. Ay, sənə deyən var fırlanma. Mən fırladıram da. Alıram da. Ha, ya fırra ya al da fırrayıb. Niyə alır sənə? Ha, bu kim oxşa da? Yoxsa sən mən fırladırsan? Ay, qız yox, nə fırrat? Bir dəqiqə. Xahiş eləyirəm, söhbəti fırlatmayın. İndi tamaşaçılarımız kanalı fırladacaq. Düz. Nika. Əzim, danış bizə, de bizə. Bu ailə niyə səni gəlin kimi qəbul eləyə bilmədi, Nika? Heç bir qadın istəməz ki, onun ailəsi dağılsın. Kim istəyər ki, ailəsi dağılsın? Kim istəyər ki? Heç kim. Nə bilmək olur? Elədir, elədir. Ailəni qadın qoruyur. Yuvanı quran qadındır. Bəli. Heç kim istəməz ki, onun yuvası dağılsın. Bu ailə bizim yuva qurmağımıza qarşıdır. Tüpürüm o yuvaya ki, orada sən oturacaqsan. Yuva nədir, ailən eləmsiz yuva? Orada bir yuva, burada bir yuva. Quşçuluq verməsidir ailə. Ailənin damı olar, kırışası olar, qapısı olar, pəncərəsi olar. Yuva yuva deyə bunları çıxartmışsınız da yoldan. Bacı oğlu, az uç yuvadan yuvaya, qıracaq mı qanadı? İldırım müəllim, xahiş edirəm. Biz efirdəyik, biraz özünüzə ələ alın. Kim istəyər ki, ailəsi dağılsın, yuvası dağılsın? Nə bilim, vallahi.
Yox, qardaşlar, həqiqətən bərk iştirak elədilər müzakirədə. Xahiş edirəm, mən hansı vericidə olsam, qardaşları da çağırın, bərabər oturağın. Bacal, dur çölə. Dur gəl söyləyəcək. Bizi əsəflərim dözmür. Mən bunu alacağam. Al da alarsın. Mən bunu alacağam. Gəl çöldə sənə bir şey. Alacağam bunu. Gəl sənə bir şey alacağam da çöldə, dur gəl bari. İldırım əlini efri belə tərk eləmək olmaz. Xahiş edirəm, əyləşin. Xanım, sizə böyük hörmətimiz var. Verişlərinizə baxırıq. Lazım olsa kasetə yazıb kasetdən baxırıq. Amma mən bugün sizin burada neytrallığınızı görmədim. Neytral olun. Atın bir dənə neytrala söz deyirəm. İldırım çaxmağını eşitmişsiniz? İldırım çaxdı. Uzaq Kaliforniyada belə şəhər dağıdır. O ildırım, bu ildırımdır. Bu verilişdə yağdım da, gürüladım da, amma çaxmadım. Sonuncu dəfə bu verilişdə bir dəfə çaxmaq çaxaram. Bütün aləm dəyər bir-birinə. Nəsə, lazım deyil. Hə, dur gəl, dur gəl. Hara gəldin? Çıxı bəmə. Hə, gəl, düş qabağım. Mətəb, qoyum gidəməzsiniz. Mətəb. Sağ olun ki, gəldiniz, verilişimizdə iştirak elədiniz. Əziz hörmətli tamaşaçılar, siz də şahid oldunuz ki, sevəni sevəndən ayırmaq olmaz. Gələn həftə eyni kanalda, eyni vaxtda bizi izləməyi unutmayın. Siz də gəlin, içinizi bizə açın, nə var, nə yox, qoyun ortalığa, biz də işimizi bilək. Sağ olun, hələlik. Milli Komedinin baş sponsoru Oba Marketlər şəbəkəsidir. Bu il 5 yaşını qeyd edən Oba Marketlər şəbəkəsi 5 illik fəaliyyəti dövründə bir çox dəyişikliklərə imza atıb. Şirkət son bir ildə müştəri məmniyyətini artırmaq məqsədi ilə mağazalarını genişləndirib, məhsul çeşidini artırıb, interyer və eksteriyerində çox önəmli dəyişikliklər həyata keçirib. 5 ildir qiymət siyasətini qoruyub saxlamaqla qənaətli alış-veriş və sərfəli qiymətlər təklif etməklə yanaşı mağaza sayını 900-ə çatdırmaqla siz müştərilərə daha da yaxın olmağa nail olub. Hər zaman milli dəyərlərimizə sadiq olan Oba Marketlər şəbəkəsinin bundan sonraki hədəflərinin özəyində də məhz siz müştərilərin məmnuniyyəti dayanır. Müştəriləri daima düşünən Oba Marketlər şəbəkəsi möhtəşəm çərşənbə, həftə sonu və bir çox kampaniyalar həyata keçirir. Odur ki, mütləq və mütləq Oba Marketlərə gedəndə günləri xatırlayın, kampaniyalarla maraqlanın və bir çox məhsulları çox endirimli qiymətlərlə almaq şansını qaçırmayın. Təşəkkürlər bizimlə, Milli Komedi Kollektivi ilə əməkdaşlıq etdiyiniz üçün Oba Marketlər şəbəkəsi. Milli Komedi. Mən ümumi bu səhnə cikdən, buradan bir şey başa düşdüm ki, ümumi bu tipdə, bu xarakterlərin olan şey, elədir, elədir, düzdür, düzdür. Elə mən də elə şey başa düşdüm. Yəni, mövzunu bildin, bilmədin, gələn qonaqların çoxu belə eləyirdi. Su əlaydı, su. Su olar, su. Elədir. Amma daha yaxşısı ola bilərdi. Bu nə idi, biz baxdıq, mənim 50 dəqiqəmi qaytarın ki, belə də. Pis deyildi. Yenə yaxşı idi da, yəni. Yox, onu necə düşünək? Çünki onu demək üçün insan özü də özünü gələk yaxşı hiss eləsin ona görə. Bəli. O necə desin ki, yaxşı idi? Pis deyildi. Baxan ana qədər ki, onun əhvalı da olmalıdır ki, oradan da bir şey götürsün. Adam baxdığından necə ola bilər? Bir söz simicliyi eləməməkdir o. Amma hər şeyə hazır olmaq lazımdır. Əvvəlki vaxtlar deyil, nə bilirsən? Toplumlar çoxdur. Səni sevən var, məni sevən var, səni mənə efirdə görmək istəməyənlər var, anonsu səbirsizliklə gözləyib baxanlar var, bir də təsadüfən kanalı çevirəndə bir şey görənlər var. Ona görə hər şeyə hazır olmaq lazımdır. Sadəcə günü pozitiv başlayıb, çalışıb bütün problemlərə baxmayaraq pozitiv bitirmək lazım. Müsbət. Orada oynamayaq, heç olmasa. Bəli. Orada oynamayaq, orada belə həqiqətən təbəssümdə olaq. Çox qəşəm, oynamayaq burada. Mən elə belə də fikir kimi dedim. Sağolaşdın mı sən? Yox, sağolaşmadım. Sağolaşdın mı? Axırı da qalın. Sağolaşıram. Sağ olun. Lakanik. Sağ olun. Sağ olun ki, baxdınız. İnşallah ki, vaxtınızı boş yerə almadıq. Gələn həftə Milli Komedidə yenə də görüşərik. Sağ ol. Ey Milli Komedi, Milli Komedi. Thank you.
Milli komedi. Milli komedi.